Salam əziz müəllimlər, mən Səmədova Gülnarə. Bugünkü dərsimizdə 21-ci əsrdə tələb olunan bacarıqları izah edəcəm. 21-ci əsrdə tələb olunan bacarıqlar və kompetensiyalar nədir? Biz şagirdləri müasir dövrün tələbinə uyğun bir şəxsiyyət kimi formalaşdırmaq istəyiriksə, onlarda biliklə yanaşı bacarıqlar da formalaşdırmalıyıq. Şagirdlərə oxumaq, yazmaq, riyazi və təbiət elmlərinə aid biliklər verməklə yanaşı, onlarda qərar qəbul etmə, problem həll etmə, müstəqil öyrənmə, əməkdaşlıq, komandalarda çalışmaq, yeni fikirlər irəli sürmək, təşəbbüs göstərmək, bu kimi bacarıqlar da formalaşdırmalıyıq ki, şagirdlər uğur qazansınlar. Yəni, onlar hər hansı bir informasiyanı müstəqil şəkildə araşdıra bilsinlər, komandalarda işləyərkən əməkdaşlıq edə bilsinlər, hər hansı bir problem yarananda o problemlərdən çıxış yolu tapa bilsinlər. Yəni, bu bacarıqlar bizə hər zaman lazımdır. Tək məktəbdə yox. İstər iş həyatımızda, istər şəxsi həyatımızda, yəni hər yerdə biz kompetensiyalardan istifadə edirik. Kompetensiya nədir? Biliklər, bacarıqlar, vərdişlər, keyfiyyətlər və dəyərlər. Bu 5 bacarıq birləşərək kompetensiya anlayışını yaradır. Hər bir müəllim özündə bu kompetensiyaları formalaşdırmalıdır ki, şagirdlərə də bu bacarığı ötürə bilsin. 21-ci əsrdə tələb olunan kompetensiyalar 2006-cı ildə Avropa Şurası tərəfindən təsdiq olunmuşdu. Avropa Şurası insan hüquqlarını müdafiə edən aparıcı beynəlxalq təşkilatdır. Baxaq görək 21-ci əsrdə tələb olunan kompetensiyalar hansılardır? Savadlılıq, yəni ana dilində ünsiyyət kompetensiyası, çox dil bilmək, xarici dildə ünsiyyət kompetensiyası, riyazi, elmi və mühəndislik kompetensiyaları, mədəni məlumatlılıq və özünü ifadə etmə, şəxsi, sosial və öyrənmək kompetensiyaları, vətəndaşlıq, sahibkarlıq və rəqəmsal savadlılıq kompetensiyası. Savadlılıq yaxud ana dilində ünsiyyət kompetensiyası nədir? Savadlılıq kompetensiyası deyəndə, yazılı və şifahi şəkildə təqdim olmuş informasiyaları, faktları, fikirləri anlamaq və qarşı tərəfə aydın şəkildə ötürmək savadlılıq kompetensiyasına aiddir. Savadlılıq kompetensiyası deyəndə oxuduğunu anlamaq, dinlədiyini anlamaq, topladığı informasiyanı düzgün və səlis şəkildə qarşı tərəfə ötürmək, bunlar hamısı savadlılıq kompetensiyasına aiddir. Daha sonra müxtəlif formada verilmiş materialları anlaşılması və ötürülməsi. Müxtəlif formada verilmiş materialın anlaşılması və ötürülməsi nə deməkdir? Yəni, şagirdə bir şəkil təqdim olunur. Şagird o şəklə baxıb nə isə oxuyursa, informasiya toplayıb, qarşı tərəfə fikrini çatdıra bilirsə, vizual şəkildə, demək şagirddə savadlılıq kompetensiyası formalaşmışdır. Bundan əlavə, savadlılıq kompetensiyasına aiddir zəngin lüğət ehtiyatının olması, dilin funksiyaları haqqında məlumatlılıq, ünsiyyətin əsas növləri haqqında məlumatlılıq, müxtəlif bədii və qeyri-bədii ədəbiyyatla tanışlıq, bunlar da hamısı savadlılıq kompetensiyasına aiddir. Daha sonra müxtəlif mətn tiplərindən, yəni rəqəmsal mətnlər və s. istifadə etmək və fərqləndirmək, informasiyanı araşdırmaq, toplamaq, emal etmək bacarığı da savadlılıq kompetensiyasına aiddir. İndi isə savadlılıq kompetensiyasını ümumləşdirək. Savadlılıq kompetensiyalarına aid oldu ünsiyyət qurmaq, natiqlər kimi çıxış etmək, yəni fikrini ifadə etmək, dinlədiyini anlamaq, oxuduğunu anlamaq, vizual şəkildə təqdim olmuş informasiyanı anlamaq, yəni hər hansı şəklə baxıb şəkildən nəsə anlamaq, çıxış etmək, nə isə araşdırmaq, informasiya toplamaq, bunların hamısı savadlılıq kompetensiyalarına daxildir. Bundan sonra dilimizin lüğət tərkibini, qrammatikasını, leksikasını bilmək, tənqidi diyaloqlarda iştirak etmək, müzakirələr aparmaq, bunlar da savadlılıq kompetensiyalarına aiddir. Çox dil bilmək yaxud xarici dildə ünsiyyət kompetensiyası nədir? Çox dil bilmək kompetensiyası müxtəlif dillərdən səmərəli şəkildə istifadə etmək bacarığıdır. Müxtəlif dillərdən nitq bacarıqlarından öz məqsədinə uyğun şəkildə istifadə etməkdir. Yəni, müxtəlif dillərdə oxuyub anlamaq, dinləyib anlamaq, danışmaq, yazmaq, bunlar hamısı çox dil bilmək bacarığına aiddir. Demək olar ki, savadlılıq kompetensiyası ilə çox dil bilmək kompetensiyası uyğundur, yəni eynidir. Sadəcə savadlılıq kompetensiyasında ana dilində danışmaq, ana dilində ünsiyyət qurmaq,
oxuduğunu anlamaq, dinlədiyini anlamaq, informasiyaları ana dilində toplayırdıqsa, burada isə xarici dildə danışmaq əsas götürülür. Bu kompetensiyaya çox dil bilmək istəyi aiddir. Məsələn, şagird hər hansı qəzetdən, jurnaldan, hər hansı bir saytdan ingilis dilində yaxud alman dilində bir məlumatı açıb oxuyur, araşdırır, informasiya toplaya bilirsə, bu şagirddə çox dil bilmək kompetensiyası formalaşmışdır. Savadlıq kompetensiyasında öz dilimizin lüğət tərkibini, qrammatikasını bilmək idisə, burada isə başqa dillərin qrammatikasını, lüğət tərkibini bilmək əsas götürülür. Daha sonra çox dil bilmək kompetensiyasına aiddir. Müxtəlif dilləri formal, qeyri-formal və informal şəkildə öyrənmək və istifadə etmək, yeni dillər öyrənmək istəyi, özünün və başqasının mədəniyyətinin öyrənilməsi və dilin nitqin rolunun müəyyənləşdirilməsi. Əgər biz xarici dili bilmiriksə, hər hansı dili bilmiriksə, həmin ölkənin də mədəniyyəti haqqında xəbərdar ola bilmərik. Yəni, araşdırma apara bilmərik. Həmin ölkələrin mədəniyyətlərini müqayisə edə bilmərik. Hər şəxsin ana dilinə hörmət etmək. Bəli, hər kəsin dininə, dilinə, mədəniyyətinə hörmətlə yanaşmalıyıq. Riyazi, elmi, texnoloji və mühəndislik kompetensiyası nədir? Şagird öz riyazi biliyindən istifadə etməyi bacarmalıdır. Məktəbdə, dərsdə, istər iş həyatında, şəxsi həyatında, harada olursansa ol, riyazi bacarıqlarını göstərmək lazımdır. Nə isə araşdırmaq, tədqiqatlar aparmaq, təhlil etmək, bunlar hamısı elmi kompetensiyalara aiddir. Biz gündəlik həyatımızda da riyazi savadlılıq kompetensiyasından istifadə edirik. Məsələn, biz bir aylıq gəlirimizi, xərcimizi hesablayırıqsa, demək riyazi savad kompetensiyasından istifadə edirik. Şagirdlər texnologiya dərsində baxırıq ki, aparatlar hazırlayırlar, maşınlar hazırlayırlar. Bunlar hamısı elmi və texnologiyanın inkişafı deməkdir. Müasir dövrümüzdə texnologiyanın inkişaf edir. Yəni, onların hazırlanması elə bu kompetensiyanın inkişafı deməkdir. Rəqəmsal savadlılıq kompetensiyası nədir? Rəqəmsal savadlılıq kompetensiyası rəqəmsal texnologiyalardan, yəni İKT vasitələrindən öyrənmədə, işdə, şəxsi həyatda məqsədə uyğun şəkildə, yəni inamlı şəkildə istifadə etmək bacarığıdır. Rəqəmsal savadlılıq kompetensiyalarına nələr daxildir? Kiber təhlükəsizliyin təmin edilməsi, proqramlaşdırmanın aparılması, bunlar rəqəmsal savadlılıq kompetensiyasına daxildir. Daha sonra videolardan, şəkillərdən, slaytların hazırlanması elə rəqəmsal savadlılığın olması deməkdir. Daha sonra rəqəmsal dünyanın verdiyi imkanlardan səmərəli istifadə etmək, bura rəqəmsal informasiyanın emal edilməsi, idarə edilməsi, təhlükəsizliyin təmin edilməsi, tətbiqlərin, süni intellektlərin, robotların qarşılıqlı əlaqəsini anlamaq və səmərəli istifadə etmək bacarığı da aiddir.